Azərbaycan bayrağını təhqir edən 3 erməni Laçın sərhəd buraxılış məntəqəsində saxlanılıb. Trendin əldə etdiyi məlumata görə 2021-ci ildə Azərbaycan bayrağını təhqir edən şəxslərdən 3 nəfəri saxlanılıb. Xatırladaq ki, 2021-ci ildə bəzi kütləvi informasiya vasitələrində və müxtəlif sosial media səhifələrində erməni futbolçularının Azərbaycan dövlət bayrağı barədə təhqir edici hərəkətlər etmələri əks etdirən video görüntüləri yayılmışdı. Həmin zaman faktla bağlı Azərbaycan Baş Prokurorluğu tərəfindən Cinayət Məcəlləsinin 283.2.3 milli, irqi, sosial və ya dini nifrət və düşmənçiliyin salınması mütəşəkkil dəstə tərəfindən törədildikdə və 324-cü Azərbaycan Respublikasının dövlət bayrağı və ya Azərbaycanın dövlət gerbi barədə təhqir edici hərəkətlər maddələri ilə cinayət işi başlanılıb. İstintaq aparılması Baş Prokurorluğun İstintaq İdarəsinə həvalə olunub. Azərbaycan tərəfi dəfələrlə qanun pozuntuları törətmiş ermənilərin bağışlana biləcəyi ilə bağlı humanist açıqlamalar verib. Ehtimal olunur ki, Azərbaycan dövləti növbəti dəfə humanist yanaşma sərgiləyərək, saxlanılan şəxslərin gənc və idmançı olduqları nəzərə alaraq inzibati qaydada məsuliyyətə cəlb edə bilər. İstənilən halda isə Azərbaycan bayrağını təhqir edən və azərbaycanlılara qarşı nifrət düşmənçilik ruhunda olan şəxslərin Azərbaycan ərazisində yaşaması qeyri-mümkündür və onlar mütləq qaydada Ermənistana deportasiya olunmalıdır.